Nə ev ala bilmisinizmi? Yox, yox, ala bilmirəm. Bəs indi harda yaşayırsınız? Necə yaşayırsınız? Kvadrat qalırıq. Harda qalaq heç yerdə. Heç nə, şəhər cəmaatı gəlib düşüb, yəni verilən okulu da kvartirə verəcəyi bilə gücü o da qutarıb duracaq. Yəni heç bir ev ala bilmirik. Mayanın sonunda burada etiraz edirik. Ondan sonra siz kimsə qəbul edilməsə dedik, yoxsa? Bəli, mən bilirəm. Bizi qəbul eləyib. Biz iki dəfə qəbul eləyiblər. Biz Hacıbala müəllimin qəbulunda olmuşuq. Nazirlət aparatının qabağında olmuşuq. Sonra biz Əziz Əzizovun qəbulunda olmuşuq. Rəsmən bizi küçə adamları kimi qovurlar. Hərəmizə bir söz deyirlər. Birimizə dəli deyirlər. Birimizə deyirlər çıx bayıra. Birimizə ləçər deyirlər. Ondan sonra biz gəldik Cavanşir müəllimin qəbuluna. Hamısı bir komissiya yığılıb, dəyərimiz stol arxasında. Özlərini meymun vəziyyətində elə aparırlar. Güya biz nəyik? Ay balam, biz haqqımızı tələb eləyirik. Biz Allaha şükür bəzi-bəzi işlərlə məşğul deyirik. Bəzi-bəzi şeylərə getmirik. Bizə nə lazımdır? Kompensasiyamızı alaq. Bizim dərdimiz budur. Bizi eşidən yoxdur. Məmurlar özlərini elə vəziyyətə gətirib çıxardıblar ki, elə biz bu ölkənin vətəndaşı deyilik. Rəsmən başqa bir planetdən gəlmişik. Nə dərəcədə düzgündür bu? Biz bu səfərki bizim məqsədimiz deyil. Nə var, nə var, biz nəsə deyə bilirik, nəsə tələb eləyirik. Bilirsiniz necədir, deyilər tək-tək gəlin. Tək-tək gəlin, tək-tək gəlin, kimi necə istəyəcəklər, elə də rahat yola salacaqlar. 300 manat təklif eləyirlər, 1000 manat təklif eləyirlər, dəqiq bilirəm. Əgər bu vəziyyətdə olsa, biz başqa yerlərə müraciət eləyəcəyik. Ona görə bu dəqiqə bizim şüarımız odur ki, biz xanımı çağırırıq, Mehriban xanımı çağırırıq səsimizə, köməkdə. Sonra çağırırıq prezidentimizə, bizə hay versin, səsimizə hay versin. Bunlar bizi qətiyyən saymırlar. Özlərini də elə vəziyyətə qoyublar ki, biz heç kimik. Elə deyirlər, çıxın bayra, siz dəlisiz, siz ləçərsiz, nə bilim, sən kimsən, Allah bəlavu versin. Ay, nə bilim, hansı sözləri deyim. Yəni, xanım, neçə il evinizdən köçmüsünüz, harada yaşıyorsunuz? 6 aydır mən küçələrdəyəm. Mən paralic adamla, 78 yaşında paralic adamla çıxmışam. Mənə deyirlər ki, çıxmazdın. Burada, bax, burada yaşayırdım. Deyirlər ki, su kəsilib, işıq kəsilir, qaz kəsilir. İndi siz mənə bir vətəndaş kimi. Başa düşündə, mən bu 78 yaşında paralic insanı necə saxlayım bu soyuğun içində? Deyir, çıxmazdın. Necə mən çıxmayayım? Bu mümkün deyil, axı çıxmamaq. Biz xahiş edirik, bizə kompensasiya. Siz hara gedirsiniz? Qabaq, qorxurlar da, neynəsinlər, tuturlar yerini. Mən kvadratımı kəsdirlər, danışmadım. Hamının problemi var, danışmadım. Amma bizim kompensasiyamızı versinlər. Biz artıq həşirik, kimlər tələb eləndik, kompensasiyamızı versinlər. Deyib insanlara yola verir. Yola verir. Razı sağ olun. Mehribandır, İlhamdır. Onlar deyib, hamısı deyib ki, yola verin cəmaatı. Sən kimin cüməsin? Biz tələb eləyirik. Tələb eləyirik. Baxın, baxın, bu tərəfləri çəkildi. Dedi, bu yanı, bu yanı. Dedi, yanıblar. 5-6-sı birdən də yanıb. Elə bilirlər ki, sağlıqlar görə gəlirlər. Millətə baxın, işlər adamdan çox. Cəmaatı küçələri sağlıqlar elə bil ki, adamda göndərirlər. Rəhmət olmasa. Hörmətli prezidentimiz baxsın bu şeylərə ki, necə deyir, necə başımız oyun açırlar. Necə millət açırlar. Onlar niyə qaçır? Hələ eynəmişik, terör yaratmışıq burada, eynəmişik ki. Hələ ki, siz bizim... Valla, heç belə bir başqa yerə ortada getirmək. Aynur, bir dəqiqə dayan, Aynur. Aynur, bir danışanda deyirlər ki, siz iki dənə dövlətindir. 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 Ailə yoxdur, üzvləri yoxdur, amma ailə başçısı var. Bu nə dərəcədə düzgündür? Biz bura gəlirlər. Bura gəlirlər. Və bizim başçımız var, və bizim Mehriban xanımımız var. Müraciət eləyirik, çox xahiş eləyirik. Haqqımızı istəyirik. Haqqımızı tələb eləyirik. Nə başqa sözüm yoxdur. Kəsilən pullarımızı, kompensasiyamızı versinlər. Biz ölkədə işimizi görək, yoxsa o gün Cavanşir müəllim deyir ki, ola bilməz ki, şəhər cəmaatı gəlib kətlərdə qalsın. Düşünün, mən özüm gəlib Beştağın özündə qalıram. Hani ne çok verilen pulları ne kadar polis orada burada kalırlar. Bizden çok diye sayılır. Bizi terör edenler ne çıkartmaları? Suyu kesir, ışığı kesir, kadın terör. Niye verilmiyor? Bir sözünüzü değil.
Bəli? Sənə tərs olmadı. Mən jurnalistəm. Kanal üçün internet televiziyasının jurnalistiyəm. Siz müraciət edə bilərsiniz. Mümkün yoxdur. Biz hər yerə müraciət edirik. Bizə sayan yoxdur. Bayraq yoxdur. Gedirəm. Gedirəm. Xahiş edirəm. Məhkəmə olmaz. Eləm şu cavabını gözləyir. Başa çıxdı. Gözləyir. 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 Tut bunu, pres kartımı təqdim edeyim mən. Telefon meşhur, taş edən telefonu verin. Jurnalistlardır burada. Mən jurnalistəm, mənim telefonumu verin. Taş edirəm, mənim telefonumu verin. Gözlə qarım. Mən jurnalistəm, telefonumu verin, taş edirəm. Mən nə telefonumu verin. Mən jurnalistəm. Gedə hocam. Mən jurnalistəm, mənim telefonumu verin. Söndür onu, canlı yayındadır. Hala canlı yayındadır, söndür onu. Sana başını söndür mü? Oldu.